Qafqaz Universitetinin mütəxəssisləri Gəncə Dram Teatrında abituriyentlər üçün seminar təşkil edib. Onlar Gəncə şəhəri və ətraf rayonlarından olan şagirdlər üçün qəbula hazırlıq prosesində lazım olacaq faydalı məsləhətlər verib. Qonaqların çıxışları əksəriyyət araz kurslarının dinləyiciləri olan auditoriya tərəfindən böyük maraqla qarşılanır. Qafqaz Universitetinin Psixoloji Məsləhət Şöbəsinin müdiri Hüseyin Xəlilov bildirib ki, abituriyentlər təkcə kitab oxumaq, fənlər üzrə hazırlaşmaqla qəbul imtahanlarında müvəffəq ola bilməzlər. Mütəxəssisin sözlərinə görə qəbul imtahanlarına psixoloji cəhətdən hazırlıq da ən az digər amillər qədər vacibdir. Bunun yolu isə sosial fəaliyyətdən keçir. Bir qeyd də var ki, bizim uşaqlarımızda məsələn hədəf budur ki, məsələn bilik toplayın, bilik toplayın, bilik toplayın. Amma bu, bilirsiniz, müəyyən mənada doğru deyil. Ne üçün doğru deyil? Ona görə ki, uşaqlar təkcə bilik toplamaqla həyat fəaliyyətlərini bitmiş hesab etməməlidirlər. İkinci növbədə onlar sosial fəaliyyətlərə qatılmalıdırlar. Məsələn, nümunə, bəzən görürsən ki, uşaqlar bilik toplayır, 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 gəlir imtihanda o biliyi nümunə nümayiş etdirə bilmir. Niyə? Çünki həyəcan, gərginlik, özünə güvənsizliyi, özünə inamsızlığı, özünə inana bilmir, özünü başarılı hesab edə bilmir. Bu da nədən yaranır, bilirsinizmi? Uşaqlar aşağı siniflərdə valideynlər, müəllimlər o uşaqları təşviq eləmədilər sosial aktivitetlərə. Müsahibimiz həmçinin bildirdi ki, şagirdlərin psixoloji cəhətdən sarsılmasının qarşısının alınmasında valideynlərin rolu da çox böyükdür. Onlar yeniyetməlik dövrünü yaşayan gənclərə təzyiqdən daha çox dost münasibət göstərir. Məlumat dəstək ola bilərlər. 6 saat, 8 saat, 10 saat oturur, oxuyur, amma son nəticədə heç nə yoxdur. Bilirsiniz niyə? Ona görə ki, uşaq fizioloji cəhətdən artıq özündə qapanma yaradır. Davamlı oxumaq, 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 amma eyni zamanda onu tarazlığı, müvazinəti saxlamaq da lazımdır. Uşaq bir haviyyə çıxmalıdır, valideynlərlə bərabər piknik də olmalıdırlar. Valideyn yaxşı işlərə uşağı təşviq eləməlidir. Valideyn uşaqla söhbət eləyəndə uşağa belə, necə deyərlər, uşağa iradla, uşağa belə, necə deyərlər, incidəci belə sözlərlə yanaşmamalıdır. Hüseyin Xəlilovun sözlərinə görə abituriyentlərin müxtəlif yerlərdə bir neçə repetitor yanına getməsi, onların fiziki və psixoloji cəhətdən yorulmasına gətirib çıxarır. Ona görə də şagirdlərin aşağı siniflərdən oxumalı və sosial işlərdə iştirakı həvəsləndirmək ən doğru və effektiv metod hesab olunur. İlham Ələkbərov, Ceyhun Dərgahov, Bucun. Zaqatala, Qax, Naxçıvan, Mingəçevir, Lənkəran bölgələrindən sonra Gəncədə baş tutan seminarın əsas məqsədi haqda Universitetin Valideynlərlə Əlaqə Şöbəsinin müdiri İslam Hüseynov danışıb. Məqsəd əsas burada valideynlərin psixoloji seminarının yanaşı, eyni zamanda övladların qəbul olacağı universitetdir. Bu universitetin modern, müasir bir universitet olması, eyni zamanda məzun olduğu zaman tələbəyə övladlarının fərqliliyi qazandırılması, bu universitetdə kreditli sistem, dünya təhsil sisteminin uyğun bir sistemdə dərsin keçirilməsi, bu kimi məsələlər valideynlərə məlumat verilir. Universitetdə dərslərin keçirilməsi ilə yanaşı tələbələrin ictimai fəaliyyətlərinin daha da artırılmasında universitetin bilavasitə rolu olduğunu xatırladan İslam Hüseynov, müəllimlə tələbə arasında qarşılıqlı münasibətin əsas olduğunu bildirdi. Modern universitetdə ən təməllərində müəllim-tələbə münasibətidir, ideal münasibət dediyimiz münasibət. Bu da daha çox müəllimimizin universitetdə bir ikinci valideyn obrazında hər zaman tələbənin yanında yer almağı, ona hədəf göstərməyi, eyni zamanda universitet həyatında olan problemlərin çözülməsində bilavasitə iştirak eləməkdir. Qeyd edək ki, Qafqaz Universiteti imtahanlar zamanı açıq qapı elan edir. Yəni, gələcək tələbələr valideynləri ilə birlikdə universitetə gəlib, təhsil məsələsi ilə bağlı istədiyi məlumatı ala bilər. Yusuf İbrahimova, Xalib Qurbanov, Ceyhun Dərgahov, bugün.